Salam. Mən Rauf Qazımov, həkim uroloq. Bugünkü mövzumuz iki cinsi üzvü, penisin ölçüsü barəsindədir. Tez-tez bu sualla özdəşirik. Penisin ölçüsündə kiçilmə mümkündürmü? Bəli, bu mümkündür. Yaş artdıqca, əsasən də yaş 60-ı keçdikdən sonra penisin ölçüsündə kiçilmə baş verir. Düzdür, bu kiçilmə iki dəfə və daha çox olmur, ciddi nəzərə çarpmır, lakin pasiyenti narahat edir, onun şikayətinə səbəb olur. Penisin ölçüsünün kiçilməsinin bir neçə səbəbi var. Səbəblərdən birincisi damar faktorudur. Penisin daxilində olan damarların kalibrlərinin, yəni diametrlərinin kiçilməsi, onun daxili ilə penisə qanın az gəlməsi səbəb olur və bu jinsi zəifliklə sonlanır. Jinsi zəifliklə sonlanmış bu halda penisin ölçüsünün kiçilməsi rast gəlinir. Digər bir səbəb sinir faktorudur. Söylənənlən damarları təhsiz edən sinirlərdə hissiyatın aşağı düşməsi o da jinsi zəifliyə gətirib çıxarır və bu da penisin ölçüsünün kiçilməsi ilə müşahidə olunur. Üçüncü səbəb hormonal faktordur. Kişi cinsi hormonu testosteronun miqdarının aşağı düşməsi, onun qeyri-stabil səviyyədə olması penisin ölçüsünün kiçilməsi dilə şikayət olunur. Və nəhayət, dördüncü səbəb psixoloji faktordur. Yaşartdıqca kinin beynində baş verən dırnaqlararası təlatümlər cinsi zəifliyə gətirib çıxarır və bu da öz növbəsində penisin ölçüsünün kiçilməsi ilə müşayiət edir. Bu durumlarda bir qapalı dövrən əmələ gəlir. Belə ki, yaş artdıqca, ki cins hormonu aşağı düşür, ölçü kiçilir və bu da erektil disfunksiya ilə sonuclanır. Bütün bu hallar sanki yığılmana, volta vurmağa bənzər. Bəs bizim əlimizdən gələn hansı faktorlar var ki, cinsi üzvün ölçüsünün kiçilməsinin qarşısını alaq? Birinci, normal qidalanma, ikinci, sağlam həyat tərzi və nəhayət, üçüncü, neqativ emosiyalardan Բաժարդիքça ուզակ կալմակ